Bu slaydləri. Bu gün sizinlə mövzumuz say sistemlərinin sonuncu mövzusu əsab əməllərində vurma, yəni hasilə keçəcəyik. Say sistemlərinin içərisində vurma əməli üzrə ən sadə vurma ikilik say sistemindədir. Deməli mən kiçik bir nümunə vaxtda qənaət olması ə, ə, səbəbindən yazmışam. Gəlin indi keçək bunun izahına. Deməli ən sadə proses ikilik sistemindədir hesablamada. Biri ə, birə vururuq, yazırıq 1. Səbət deməli adi ə, qaydada vurmanı necə yerinə yetirir? Ən birinci bu 1-i Biri götürürük bütün rəqəmləri. Bu 1-ə vurandan sonra keçəcək artıq bu ikinci birə. Deməli 1 birə vurduq, 1. Bir, 1-i yenidən 1-ə vurduq. 1. 0-ı 1-ə vurduq. 0. 1-i 1-ə vurduq, 1. Sonra keçirik artıq ıı, vurmanı bu ikinci 1-ə vurmağa. Deməli ıı, yenidən 1-i 1-ə vurduq. 1. 1-i 1-ə 1. 0 və 1. Burda isə toplama işarəsi qoyuruq. İndi keçən dəfə, yəni keçən dərsimizdə sizinlə, yəni bu sayı sistemləri üzərində toplama prosesini necə izah etmişdim. Deməli 1-in altında burda heç nə yoxdur. Heç nə yoxdusa 0 kimi başa düşülür və 1 burda gəl aşağı düşür. Biz ə, demişdik ki, yəni ya yadımızda saxla bilərik ki, 1 üstə gəlsin 1 bərabərdir 10-a. Yəni bunu yadda saxlayandan sonra adi vurma toplama prosesində nə edirik? Son rəqəmini yazırıq, iç rəqəmini yadda saxlayırıq. Eyni ilə belə yadda da saxlaya bilərik. Yadaki 1-in üstünə 1 gəlib alırıq 2. Iki. 2-dən də say sisteminin bu əsasını çıxırıq qalar 0. Yadda da birimizi saxlayırıq. İndi yazırıq burda. Deməli 1-in üstünə 1 gəldi. 1 0 yadda birimizi saxladıq. Bax burda yazıram. Yadda birimiz qaldı. 0-ın üstünə 1. 1 elədiyinə görə burda da yadda yenidən bir dənə birimiz olduğuna görə yenə 10 eləyir. Yəni 10 deyəndə yəni 1 0 eləyir. Yenə 0-ın 1-ini yazırıq. Yadda 1. Yenə yadda 1-imizi yazdık, bura qeyd elədik. Sonra yenidən 1-in üstünə 0 gəlirik. Yenə 1 eləyirik. Yadda bu 1-imiz yenidən var. Həmin o 1-i yenə gəlirik. 0 60 1 0 eləyirik. Yenə 0-ını yazıb 1 yadda saxlayırıq. Yenidən həmin o bu tək qalan 1-imizin üzərinə həmin yadda saxladığımız 1-i gəlirik və 1 0 eləyirik və burada qeyd eləyirik. Allaraq ikilik sayı sistemində belə bir dənə rəqəm. İndi isə keçək səkkizlik sayı sisteminə. Ümid edirəm bura kimi qaranlıq bir yer qalmaz sizə. İndi keçək səkkizlik sayı sistemində vurma prosesinə. Ya Deməli 8lik sayı sistemində əlifbası 0-dan 7-yə kimi rəqəmlər hər dəfə bunu sizə xatırlatmaq istəyirəm. Yadınızdan çıxmasın. İndi yazaq. Kənarda qeyd eləyirəm 73 yazıram ixtiyari bir ədəd 8lik sayı sistemində. Sonra isə vururam həmin bu ədədi 25-ə. Toplama prosesində necə eliyirdik? Ayrı-ayrılıqda vururduq, ə, qiymətlərini yazırdıq. İndi bax burada da toplama prosesində necə ki say sistemini toplama prosesini yerinə yetiririk. Burada da həmin prosesi yerinə yetiririk. Deməli götürürəm, yazıram 3 vurulsun 5 bərabərdir belədir 15. İndi baxıram. Mənim 8-lik say sistemində 15 rəqəmim yoxdur. Ən böyük bir rəqəmli rəqəmim 7-dir. Ona görə 15-i bölürəm 8-lik say sisteminin əsasına, yəni 8-ə. 15-də 8 1 15 -də dəfə yerləşir. Qıra 8-i qalır 7. Həmin bu 7-ni gətirirəm, yazıram, bax bura. Yadımda da, bax bu biri saxlayıram. İndi keçirəm 7-ni 5-ə vurmağa. Vururam 7 vurulsun 5. Bərabərdir elədi 35. Ya ta birim olduğuna görə gətirəm həmin o birini bu 35-in üzərinə. Elədi 30 6. İndi bu 36-nı bölürəm səh sistemimizin əsasında çünki 8-lik sayı sistemində, yəni 36 36 rəqəmləri var. Lakin biz burada Necə deyim? Bir, ə, konkret bura bir dənə rəqəm yazmalıyıq da. 36 yoxdur. Elbəttə ki, rəqəmlə ədəd kimi. 36-nı böldüm 8-ə. Aldım. 36-da 8 4 dəfə yerləşir. Aldıq, çıxdıq 32-ni. 32-də də qaldı 4. Deməli bura yazırıq 4. Artıq bir proses olmadığına görə, yəni vurulası bir rəqəm olmadığına görə, həm də yadda qalan 4-ü də gətirirəm, əlavə edirəm bura. İndi keçirəm bunlar hamısı 5-ə vurma idi. İndi keçirəm 2-yə vurmağı. Vururam 3 vurulsun 2. Nə ona verdi? 6-ya. 6 olduğuna görə gətirib yazıramaltını burda. Qeyd elədim. Keçirəm. 7 vurulsun 2 belədi 14 14-ü bölürəm 8-lik sistemlə daha doğrusu 8-lik sistemin əsasına böldüm. 14-də 8 bir dəfə yerləşir. 14-dən 8-i çıxıram. qalır 6 altını yazıram bura. Artıq vurulası bir proses qalmadığına görə, biri də gətirib o yadda qalan bax bu biri, gətirib yazıram bura. Üstə gəlsin. Bunlar hər ikisi 8-lik sayı sistemində bir rəqəm oldu. İndi artıq toplama prosesini yerinə gətirirəm. Bir dəqiqə, yəni mənim 8 bir əsər rəqəm kimi qaldı. Əsas kimi indeks kimi olmadı. Bunu pozaq. Aha altı və səkkizlik indeksdə. indeksdə Aha, ə, yəni indeksdə. Aha, 7-yə ilə toplayan, yəni 7-nin altı boşdur. Elə alanda 7 framon düşürür və yəni onu 0 kimi qəbul edirik. 4-lə 6-nı kənarda başlayırıq toplamağa. Adə artıq toplama qaydasına keçirik. 4 + 6. Elədi 10. 8lik sayı sisteminin rəqəmlərinə açdı. Ona görə 10-dan çıxırıq 8-i. Bərabərdir 2-yə, yadda da 1imiz qaldı. Yazdıq bura 2-ni, yadda birini saxladıq. Yenidən 4+6 bərabərdir 10-a. Yadda birimiz olduğuna görə üstə gəlibsim 1. 11, 11 yenə aşır. Həmin bu rəqəmləri yenə həm 11-i bölürük 8-lik say sisteminin əsasına. 11-də 8 bir dəfə yerləşir. 3 qalır 3 Və burada e, bir yadamız var. Həmin o 1-in üstünə də biri gəlir, yadda qalan biri. Bura isə yazırıq. 8-də, 10 sistemində aldıq belə. İndi sizə bu proses biraz uzun kimi gələ bilər. Amma yadınızda saxlayın ki, bu bölmə prosesini, yəni bax bu e, bölmə prosesini yerinə yetirdikdən sonra, bax bu bölmə prosesini yerinə yetirdikdən sonra əlinizi biraz e, yəni misallarla işlədikdən sonra bu hissə siz əlvərdişi kimi biz riyaziyyatda yəni ibtidai sinifdə vurmanı bölməni e, o dəqiq öyrənə bilməmişdiniz. Praktik eləyə-eləyə, misallar eləyə-eləyə artıq biz bunu görürsüz, onluq sistemində vurmanı, toplamanı beynimiz də eləyir, yəni şifa şəkildə yerinə yetirir. Yəni bu prosesdə məs bir az əl-vərdişli olan sonra şifa yerinə yetiriləcək bir prosesdir. Sadəcə mən xırdalıqlarına kimi izah edirəm ki, siz ə, mahiyyətini başa düşə biləsiniz. Yəni bunu ə, vurma kimi eləyəndə ayrıca 73-ü də Belə bir variantla da eləyə bilərsiz ki, ayrıca 73-ü çevrəsiz onluq sayı sisteminə, 25-i də çevrəsiz onluq sayı sisteminə, onluq sayı sistemində aldığınız bu ədədləri bir-birinə vurub toplayasız və sonda aldığınız rəqəmi yenidən səkkizlik sisteminə keçirdəsiz. Bu biraz bu yoldan daha uzun getdiyinə görə, bu öyrətdiyim yolla praktikə keçəndən sonra, yəni əlvärdiş olandan sonra artıq sizə daha rahat gələcək. İndi artıq bir dənə də 16-lıq sistemlə bağlı sizə izah verim. Həmin izahdan sonra artıq siz müəyyən misallar işlədikdən sonra və misalın hər yolunu bildikdən sonra sizə çox daha rahat gələcək. İndi bir dənə nümunə 16 sistemlə yazaq. Deməli yazaq. 1. 74 yazaq. İndi qurmamağı birinci hər iki yuxarıdakı rəqəmləri vuraq 4-ə, yəni a-nı vuraq 4-ə. Yəni xatırlatmaq ehtiyacı yoxdur. 16-lıq sistemin əlifbasını 0-dan 9-a kimi rəqəmlər və uyğun olaraq a, b, c, d, e, f hərfləri. Bunlar da uyğun olaraq b 10, 10, 11, 12, 13, 14 və 15. İndi a 10 olduğuna görə 10 vursun 4. Elədir, burada çıxma kim oldu? Hə. Burası 4. 40. İndi 40-ı beləlik 16-ya 2 dəfə düşür. 40-dan çıxırıq 32-ni. Burda qaldı 8. Burda isə yadda qaldı 2. 8-i gətirdik, yazdıq bura. İndi 2-ni 4-ə vururam. 2-ni 4-ə vuranda 2-ni 4-ə vurdum, 8 elədi. Yadda da 3 var idi. Bax bu 2. Gətirirəm üzərinə. Elədi. Əla. Yaxısan. Belədir 10. Belə Belə 10 da 16-lıq say sistemində A hərfi ilə işarələnir. Gəldik, yazdaq bura bir dənə A. İndi keçirəm 7-yə vurmağa. Bu A-nı vurdum. 7 də A neçə idi dedik 10. Ona vuranda 70-ə. Ona vurduq 7-yə bərabər oldu 70. İndi artıq 70-i bölürəm 16-ya. 70-də 16 4 dəfə. Burda elədi 64. Burda isə qaldı 6. Deməli 6-nı yazırıq bura. Yadda da 4-ü saxlayırıq. Keçərək yazırıq 2 burasın 7. -yə. Bizdə elədi 14 cavab. 14-ün üstünə də bax bu yadda qaldı yadda saxladığımız 4-ü gəliriki. 18 və 18-i bölürük 16-ya bir dəfə yerləşir. Burada qaldı 2. Iki. Həmin ikini yazırıq. Artıq bir proses olmadığına görə, yəni vurma prosesi həmin o yazdığımız biri də gətirib bura əlavə eləyirik. İndi 8-in burada 6 boş olduğuna görə gəlib düşür bura. Və Artıq ana altın topluyuram. 16 eləyir. 16 olmadığına görə 16-dan çıxıram 16-nı 0 yadda 1. Yazırıq 0, yadda 1imiz. Sonra burada qaldı 2. Deməli çin üzərinə həmin o yadda biri gəlir. 3 və bu biri də bura əlavə edirik. Deməli 16-lıq say sistemində də siz də baxın, diqqətimdən qaçağan hər hansı bir toplamada rəqəm olmadı? Deməli bir, bir də yoxlayaq. Deməli A-nı vuraq 4-ə. A-nı 4-ə vurduq, elədi 40. 40-ı böldük 16-ya. 2 dəfə yerləşdi 32. E, 8-i yazdıq, 2-ni yadda saxladıq. 2-ni vurduq 4-ə 8, 2 yadda var idi, 8-in üzərinə 2 gəldik 10. Ağ qeyd elədik onu. Sonrakisə a-nı 7-yə vurduq, a-nı vurduq 7-yə. Burada e, məcəni düşmür, bunu biraz. E, a-nı qısa 7-yə onu vurduq 7-yə 70, 70 də 16 4 dəfə, yadda qaldı. 6-nı yazdıq bura, yadda qaldı 4. 2-ni vurduq 7-yə 14. 14-ün üzərinə 4 gəldik 18. 18-in böldüyü 16-ya 1 dəfə yerləşdi və 2 126, yəni 16-lıq sayı sistemində. Aha. Yəni ümid eləyirəm sizə aydın oldu bu proses, necə aş verir. Bir də, yəni hərdən ola bilər ki, videolarda, toplamada və yaxud da vurmada hər hansısa bir rəqəm səhvi ola bilər. Buna görə üzrlü hesab eləyin. Yəni diqqətimdən qaça bilər nüanslar ola bilər. Buna görə hər bir videomuzu izləyən hər bir kəsdən üzr istəyirəm. Yəni belə məqamlar olduğuna görə hərdən olur ki, diqqətimdən, nəzərimdən qaçmış olur. Ümid eləyirəm Yəni bu say sistemlər üzərində hesab əməllərində vurma sizə aydın oldu. Yenə deyirəm, yəni bu burada baş verən toplama prosesi, yəni bu toplama prosesi artıq bizim şifahi yerinə yetirəcəyimiz. Əlvärdüş olundandıqdan sonra, yəni bu prosesi artıq burada çıx ə, toplama çıxma versiyasını, yəni A-nın üstünə ə, deməli altını şifahi gəlib ə, çıxacaq beynimizdən, çıxacaq beynimizdən. Necə ki biz onluq say sistemində rəqəmləri topluyuruq, son rəqəmi yazırıq, yaddaşımızda saxlayırıq. Sonra ikinci rəqəmi toplayanda həmin o yadda saxladığımızı əlavə edirik. Eyni ilə səkkizliyində, onaltılığında, ikiliyində toplamaq prosesi bu cürdür. Yəni biz burada praktika iş praktika eləməliyik və həmin o rəqəmləri artıq avtomatik beynimizdə ə, toplamağı vərdişə alına çevirməliyik. Yəni videomı bəyəndisə, kanalıma abunə olmağı, videolarımı like eləməyi və mümkünsə ə, videoların altına, yəni videolarla bağlı fikirlərinizi yazsaz, çox ə, sevinərəm. Əməyə dəyər verin, zəhmət olmasa, ə, sizdən çox şey istəmirəm, sadəcə kanalıma abunə olub videolarımı like eləməyiniz kifayətdir.